İnsanı şeytanlardan koruyan əxlər Allah'ın zikridir. Allah Subhanahu taala'nı xatırlamaqdır. Və onların ən başında da və ən fəzilətlisi də Allah'ın Quran-Kərimdə oxunub, Quran-Kərim oxunub Allah'ın yad edilməsi dəxlər. Onun üçün bütün qardaşlara deyirik, vaxtınız, gününüz, hər gün ən azından bir səhifə oxumadan günün keçməsin qardaş. Gecən keçməsin. Bir dəfə də olsun, bir günündə bir dəfə də Qurana baxmamış keçməsin həyatı. Bilmirsən başa nə gələcək. Ola bilər insan kör olar əxlər. Sonra həyatı boyunca istəsə belə Quran-Kərimi həyatı boyunca baxa bilməyəcək. Lakin üstünlüyü əldə edilməsi üçün Allahın kitabıdır. Hər gecə bir hizb oxu. Hər gecə sonsa bir hizb oxu. Bir səhifə oxu. Oxu günah, sünnətə bax, Muhammed s.ə.v. necə eləyirdi? Hər gecə bir hizb oxu Quran kərimlə. Ola bilər, elələri var ki, Ramazandan Ramazana bir dəfə də olsun Quran qurtarmayıb adam. Necə adamsan sən, necə müsəlmansan sən? Bir dəfə də olsun Ramazan qurtarıb, bir dəfə də olsun Quran qurtarmayıb. Bəlkə Ramazanda da qurtarmır. Hələ biz bunu deyir, Ramazandan Ramazana. Şələsi var Ramazanda da qurtarmır. Ramazanda da qurtarmayıb, əxilər. İş yerindən buna dokument verilsəydi ki, 100 səhifəli əzbərləməlisən, əzbərləməsən, işdən çıxardılarsan, texniki təhlükəsizlik qaydalarını bilməlisən, imtahanla olunacaq, soruşularsan, vallahi əzbərləyər. Ki, 1000 manat maaş alır. Sənə cənnət vəd olunur, cənnət. Quran kərimi oxu, əzbərlə. Kim oxumalıdır? Kim əzbərləməlidir bunu? Kim çatdırmalıdır uşaqlarına, övladlarına, gələcək nəsillərə? Quran kərim belə gəlib, əxilər. Dəftərin, vərəqin olmadığı bir vaxtda Quran kərim zamanı necə gəldi çıxdı? Daşlara, dərilərə, ciltlərə, ağac qabıqlarına yazla yazla və sinələrə döylə döylə, əxilər. Quran kərim sinələrdə olub, başlarda olub. Dildən dilə əzbər gedib. Allah onsuz vəd edib, Quranı qoruyacaq. Sən əzbərləməsən, Allah əzbərləyənləri gətirəcək. Elə qövüm gələr ki, Allahı sevər, onlar da Allahı sevər. Allah da onları sevər. Lakin sən niyə olmayasan həmin qövüm? Allahı sevən və Allahın sevdiyi qövüm sən niyə olmayasan? Ən fəzilətli zikir Quran kərimdə. Ramazandan Ramazana bəlkə evində televizor, krosunsa varsa, görsən ancaq açar, ay nə gözəl Quran oxuyur. Oxuyandan nəyin əksiydi sən? Nəyin əksiydi? Yanından kimsə möhkəm keçsə çorulub belə bozarır sanki. Nə olub o? Yanından bəs Quranı əzbər bilən keçəndə denən ki, nə olub mənə? Mən niyə əzbərləmirəm? Nəyin əksiydi? Sənə biri desə ki, sən əksiksən, deyərsən, nə danış sənə? Nəyin əksiydi? Sən üstünsən, üstünsənsə ondan üstün ol. Malda, dövlətdə, pulda, maşında, övladda, uşaqda üstün olmağın, vəzifədə üstün olmağın hesabı yoxdur, axılar. Yeri yoxdur, o mənzilə deyil. Mənzilə Allah yanında olacaq, axılar. Allah yanında tutulan mənzil mənzil olacaq. Allah yanında əgər o məkanın yoxdursa, Allahı yad etməklə, zikirlərlə, Quran ən gözəl və ən fəzilətli zikirdə, xatırlama da, Quran-ı kərimi oxumaqdır, o yoxdursa səndə, sən necə insansan? Axı Allahı sevirsən sən, əhl-i sünnə vəl cəmaada olan sələfsən, niyə əzbərləmişsən Quranı? Sevirsən axı sən Allahı. Ən çox Allah sevilər, əxilər. Ən çox onun rəsulu sevilər. 5 dənə hədis bilmir. Quran-ı kərimi əzbərləmir. Niyə əzbərləmirsən ki, qardaş? Niyə əzbərləmirsən? Niyə hədisləri öyrənmirsən? Niyə oxumursan? Ondan daha fəzilətlisi var. Hansı kəlamı tapasan daha fəzilətli? İstəyir gözəl qoşmalar, şeirlər, gözəl sözlər insanlara təsir edəcək. Nəsə əzbərləsin ki, desin ki, filan kəs belə deyib. Görsən, hansısa məclisdə hansısa bir şairin şeirin deyir, cəmat deyir, bütün məclislərin şahı və padşahı başında duran kəlamların ən üstünü Quran kərimlə. Söylə. Hara çatırsan söylə. Hara çatırsan de. Oxu Quranı qardaş. Quranı bilməyən oğluna nə öyrədəcək? Qızına nə öyrədəcək? Bir dəfə adam oğluna deməyib ki, gəl otur səninlə Quran oxuyaq. Gecə evə gedəndə deyir, ədəbiyyatı öyrənmirsən, nöşrəki almasan, nöşrə yazıyatı vurmanı çıxmanı bilmirsən. Adam bir dəfə uşağın qucağında oturub deməyib ki, gəl Quran oxuyaq sənin üçün. Gəl Quran oxuyaq bir yerdə. Adam deməyib bunu. Gəl Muhammed sallallahu aleyhi ve sellemin qızına demir ki, adı Ayşədir. Qızım, gəl gör Ayşə anamız. Bax, adın sən kimin adını qoymuşam? Gəl gör Ayşə anamızın hansı hədisi var? Ayşə anamız belə deyir. Gəl gör Muhammed sallallahu aleyhi ve sellemin qızının Fatıma radiyallahu anhənin hansı hədisi var? Necə gözəl hədisdir? Adı Xədicədir. Xədicə anamızın şücaətindən, Allah Rasuluna imanından, yardımından danışmır adam. Adı Abu Hurayradır. Adı Abdullahdır. Adı Ömərdir. Bir dəfə Ömərin yaşayışı haqqında oxumayıb oğluna. Danışmayıb uşağına. Təsəvvür elə, adı Abu Bakırdır. Adı Abdurrahmandır. Təsəvvür elə, bir dəfə oğlun otuzdurub deməyib ki, ey oğlum, sənə vacib olan bunlardır. Ey oğlum, Loğman aleyhissalam necə nəsə etilirdi? Yə bunəyə lə tuşrik billəh.
Ey oğlum, şirk qoşma Allaha. Bir dəfə 30-ların qucağına deməyib ki, Allahım, bax, görürsən mi? Ey oğlum, şirk qoşma, şirk zülümdür. Eləmə bunu. Eləmir, qardaş. Özü oxuya bilir ki, Quran-Kərimi uşağını da çağırsın ki, gəl oxuya. Təsəvvür elə. Uşağı için malı qazanır, pulu qazanır, yeməyi qazanır. İlin onun üçün tökür, günün onun üçün tökür. Uşağın ahirətin qazanmır. Niyə görə Allah Rasulunu çox sevirik? Atamızdan, anamızdan, canımızdan və malımızdan, övladlarımızdan və uşaqlarımızdan, oğullarımızdan və qızlarımızdan, hər şeydən çox sevirsən. Çünki cəhənnəm odundan qutarıb səni Allahın izniylə. Qorxmadan, yorulmadan, usanmadan, bitmədən şəriəti çatdırıb sənə. Ayaqları qanlarla dolana qədər daşlanıb, lakin yoldan çəkilməyib. Günəşi sağ əlmə, ayı sol əlmə qoysalar, bu dəvətdən qırağa çıxan deyiləm, çəkilməyəcəm. Sən onun ümmətisən. Sənə ay vermirlər, günəşi qoymayıblar, 300 manat maaş verir. Quran-Kərim oxumağa vaxtın yox, cüməyə gəlməyə vaxtın yox, namaz qılmağa vaxtın yox. Sənə ayı versələr nə edərsən? İntisab olunduğun Muhammed sallallahu əleyhi və səlləm torpağa ayaq basmışlar ən üstünü. Nəyi öyrədirdi? Ruzu lazım da xilər, kimsə demir işləmə. Kimsə demir işləyəcən getmə. Gör hansı hala gəlmiş, deyir ki, ən azından Qurana da vaxt ayır. Biz deməli ən azından işə atsa vaxt ayır. Belvi qaldıracaq qədər bir loxma, iki loxma oldu, bəsdir. Vəziyyətə bax. Ən azından heç olmasa gecikdirmə biraz namazı vaxtından qıl. Heç olmasa filan elə.